Qubada qətliadəsi baş verib. Qubada 35 yaşlı kişi atası tərəfindən öldürülüb. Hadisə ötən gün saat 19 radələrində Quba şəhəri Qarabağ küçəsində baş verib. Rayon prokurorluğundan verilən məlumata görə 65 yaşlı Nüsrət Vahabovun şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı Sərrəf Vahabova ürək nahiyəsindən bıçaqla xəsarət yetirərək onu qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Nə tər oldusa anlaşılmazlıqdan o bıçağın belə oynatıb oynatıb Əla. Mən görmədim oranda. Bir onu gördüm ki, uşağın əllərindən qanaqlı ki, baba mənə şey dəydi. Papam məni niyə vurdu? Papanın da əlində bıçaq var. Qətlinin səbəbinə gəldikdə isə Çeşmiras xanım deyir ki, oğulları həyatda iki qardaş işlədikləri vaxt ata evə sərhoş gəlib. Bu zaman kiçik oğlu Sərraf ona deyib ki, uşaq əllərini yovurdu. Atası hələ zəmin bilməyib, geri qapıdan içəri. Kiranda de dedi ki, "Ay baba, bayram günü ne içmişsen bu kadar?" "Ağa, mən də otan adam dostanım şindən. Qurban olsun oğlo sənə ne içmişsən bayram günü az içdindən." Oğul demişdi ki, bu, dedi ki, "Bəlkə bitişib olursan." Dedi ki, "Mən içdiyim qədərin bilərəm. Mən səni bir də de işte göndərəcəm." Dedi ki, "Hara göndərəsə bu sözdən əsebləşdi. Bunlar şey etdi. Ana deyir ki, hadisə anlaşılmazlıq nəticəsində olub, çünki Nüsrət Vahabovun nəyin ki öz ailəsinə 40 illik ailəçilik dövründə kimsə zərər verdiyini görməyib. Öz balasını öldürməsi isə sırf sərxoşluğu zbatından olub. Ananın bir arzusu da var. Özü həyat yoldaşını bağışladığı kimi oğlu da atasını bağışlasın. <laughs> Nüsrət Vahabovun sərxoş olması oğlunu haqq dünyasına Atanın özünü isə etdiyi əməlin haqqını ödəmək üçün qanun qarşısına çıxardı. Faqla bağlı Quba rayon prokurorluğunda cinayət mənzərləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Nüsrət Vahabov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda cinayət işi üzrə istintaq davam etdirilir.